Rusiyanın hökumət üzvləri kənd təsərrüfatı sahəsində birgə layihələri müzakirə edir. Bunu kənd təsərrüfatı naziri Heydər Əsədov jurnalistlərə açıqlamasında deyib. Nazir bildirib ki, hazırda bir neçə variant üzərində iş gedir. Bizim bir neçə variantlar var. Birgə logistik mərkəzlərini tikirik. Sahələrimizdən istifadə etməklə, icarəyə götürməklə məhsulların yetişdirilməsi. Bunlar hamısı müzakirə mərhələsindədir. Yəqin Rusiyanın kənd təsərrüfatı naziri də bu məsələlərin müzakirə mərhələsində olduğunu deyir. Amma son qərar qəbul olunmur. Bir neçə variantlar dediyim kimi orada qaldırılıb və bunlar da hazırda intensiv danışıqlarımız gedir. Telefon danışıqlarımız bir ay içində 3-4 dəfə görüşlərimiz olub. Komissiyalar səviyyəsində, bizim orada ezamiyyələr səviyyəsində onların bura və təbii ki, son qərar veriləndə biz bunu açıqlayacağıq.